Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız Region Line efirdədir. Mən Mehman İlgamoğlu, hər biriniz ürəkdən salamlayıram. Bugün də hər verilişimizdə olduğu kimi çox maraqlı bir mövzunu müzakirə edəcəyik. Bugünkü mövzumuzun müzakirəsi çox geniş olduğu üçün birbaş keçirəm. Mövzumuz nədən ibarət olacaq? Bugün biz qadınların cəmiyyətdə rolundan danışacağıq. Kifayət qədər ziyalı xanımlar bugün iştirak edirlər verilişimizdə. Kimlərdir? Təbii ki, hər biri ilə sizi tanış edəcəm. Əminə Yusif qızı, Kür qəzetinin baş redaktoru, əməkdar jurnalist, Yeni Azərbaycan Partiyasının rayon təşkilatı Qadınlar Şurasının sədri. Hoş gəlmişsiniz. Növbəti qonağımız Radə Qafarova, Gənclər üçün Təhsil Mərkəzinin Qarabağ Regional Ofisinin rəhbəri. Siz də hoş gəlmişsiniz. Üçüncü qonağımız Tünzalə Şabanova, Gigiyen Epidemiologiya Mərkəzinin direktoru, Qadınlar Şurası İdarə Heyətinin üzvü, əməkdar həkim. Hər üçünüz xoş gəlmişsiniz. Hər birinizə xoş gəlmişsiniz, hörmətli auditoriyamız. Suala keçməzdən əvvəl bir sujetimiz var, əməkdaşlarımız hazırlayıblar. Onu izləyək, davam eləyəcəyik. Diqqət ekranlara. Tariximizə bir çox parlaq səhifələr yazan Azərbaycan qadınının milli mənəvi dəyərlər sisteminin təşəkkülündə və yaşadılmasında müstəsna rolu var. Böyük mədəni irsə malik olan Azərbaycan xalqı qadının ailədə və cəmiyyətdəki roluna daim böyük ehtiramla yanaşıb. Ümummilli lider Heydər Əliyev qadınların cəmiyyətdəki rolu ilə bağlı siyasətin səmərəli şəkildə həyata keçirilməsinə, onların dövlət quruculuğunda elm, mədəniyyət, təhsil, səhiyyə, idman və s. də geniş təmsil olunmalarına müstəsna əhəmiyyət verirdi. Elə bu siyasətin nəticəsi olaraq bugün qadınlarımız təkcə respublikamızda deyil, ölkəmizin hüdudlarından kənarda da yaxşı tanınır. Beynəlxalq qurumlarda ölkəmizi ləyaqətlə təmsil edir. Buna Heydər Əliyev Fondunun prezidenti, ölkəmizin birinci xanımı Mehriban Əliyevaya UNESCO-nun və ISESCO-nun xoşməramlı səfiri adı verilməsi ən bariz misaldır. Azərbaycan əhalisinin ümumi sayının 50,3%-ni təşkil edən qadınlar cəmiyyətin müxtəlif sferalarında çalışırlar. Onların 52% şəhər, 48% kənd yerlərində yaşayırlar. Ümum təhsil məktəblərində müəllimlərin 71%, texnikumlarda 73%, ali məktəblərdə 47%, həkimlərin isə 61% qadınlardır. Dövlət qulluğunda çalışanlar arasında qadınların xüsusi çəkisi 28%, sahibkarlar arasında isə 17,9%-dir. Milli Məclisdə qadın millətvəkillərinin sayı da artır. Əgər 1990-cı ildə bütün millətvəkillərinin 4,3%-ni, 2000-ci ildə 10,7%-ni qadınlar təşkil edirdisə, bugün parlamentdə qadınların xüsusi çəkisi 16%-ə çatıb. 1975-ci ildə dünya qadınları üçün xüsusi əhəmiyyət daşıyır. Məhz həmin il Beynəlxalq Qadınlar ili olaraq tarixə düşüb. Həmin ilin Beynəlxalq Qadın ili elan edilməsindən sonra BMT-də 1975-ci ilin 8 martını ilk dəfə Beynəlxalq Qadınlar günü olaraq keçirildi. 2 il sonra 1977-ci ildə isə nəhayət Birləşmiş Millətlər Təşkilatının ümumi qurultayında 8 mart Qadın Hüquqları və Beynəlxalq Sülh günü olaraq qəbul edildi. Qadının hüquqları həm qanunlar, həm də ailə, mülkü, cinayət, inzibati xətalar və s. məcəllələrdə təsbit olunmuşdu. Azərbaycan bugün həm də Avropa Şurasının qadınlarla bağlı bürosunda təmsil olunur. BMT-nin Qadın Məsələləri üzrə Komissiyasının tam hüquqlu üzvüdür. 1995-ci ildə isə Azərbaycan rəsmi şəkildə qadınlara qarşı münasibətdə ayrı seçkiliyin bütün formalarının aradan qaldırılması haqqında beynəlxalq konvensiyaya qoşulub. Azərbaycan Respublikası Prezidentinin 6 fevral 2006-cı il tarixli fərmanı ilə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi yaradılmışdı. Komitə ailə, qadın və uşaq problemləri ilə iş sahəsində dövlət siyasətini və tənzimlənməsini həyata keçirir. Ailə institutunun möhkəmləndirilməsi, reproduktiv sağlamlığın qorunması, ailə dəyərlərinin nəsildən nəslə ötürülməsi dövlətimizin əsas məqsədlərindəndir. Bəli, izlədik. Çox geniş formada çatdırdı əməkdaşlarımız. Biz də təbii ki, burada olan ayrı-ayrı nüanslara yenidən toxunacaq, müzakirə edəcəyik. Başlayaq suallarımız Əminə xanım. İlk olaraq sizdən başlayaq. Azərbaycan qadınları ölkənin sosial-iqtisadi həyatında rolu necədir? Azərbaycan qadınları. Buyurun. Mənə belə gəlir ki, Azərbaycan qadınlarının azadlığı digər, o zamanki SSR-nin digər ölkələrinə nisbətən bizdə daha tez başlanmışdır. Yəni, şərqdə ilk dəfə bizdə qadına azadlıq verilmişdir.
və cəmiyyətdə Azərbaycan qadınının rolu danılmazdır. Ulu öndərimiz həmişə deyirdi ki, qadınlara daha yüksək vəzifələr vermək lazımdır, qadınları ürəklə vəzifəyə çəkmək lazımdır. Bu doğrudan da belədir. İndi cəmiyyətimizdə görürük ki, bütün sahələrdə qadınların rolu artmışdır. Bildiyiniz kimi 2006-cı ildə gender bərabərliyi qəbul edilmişdir. Düzdür, gender bərabərliyi qəbul edilməmişdən əvvəl də qadınlarımız ictimai-siyasi həyatda fəal iştirak edirdilər. Mən öz şəhərimizin timsalında bir-iki misalı nəzərinizə çatdırmaq istərdim. Bizdə ən avantqard partiya, Yeni Azərbaycan Partiyası Yevlax rayon təşkilatında 8200 nəfər üzv vardır. Çox yaxşı haldır ki, onlardan 4210 nəfərini qadınlar təşkil edir. Bildiyiniz kimi seçkilər, bələdiyyə seçkiləri yenicə qurtarmışdır. Bələdiyyə seçkilərində iştirak etmək üçün 235 nəfər öz namizədliyini vermişdi qadınlardan. Və yenə də çox yaxşı haldır ki, onlardan 135 nəfəri bələdiyyə üzvü seçildi ki, bu da ümumi bələdiyyə üzvlərinin 47% deməkdir. Deməli, biz burdan da görürük ki, qadınların cəmiyyətdə rolu son dərəcə çəkisi artır. Mən ümumiyyətlə qadınların irəli çəkilməsinin, vəzifə verilməsinin çox tərəfdarıyam. Ona görə yox ki, mən özüm də qadınam. Ona görə ki, həmişə belə fikirləşmişəm ki, qadınlar daha məsuliyyətli olurlar. Kişilərdən çox məsuliyyətli olurlar. Bəli, mən belə fikirləşirəm. Yəni, heç də deyə bilmirəm ki, bugün əksər qadınlar deyə mən susmağa məcburam, bəli. Qadınların baxışlarında hər halda mülayimlik də var, sərtlik də var. Onlar hadisələrin gedişatına daha incəliklə baxırlar. Mənə belə gəlir ki, övlad böyütmüş ana, nəvələri olan ana, heç vaxt negativ hallara yol verə bilməz. Yəni, siz mənə misal gətirə bilərsiniz ki, qadınlar arasında da vəzifəsinə pis baxanlar olubdur, səhvə yol verənlər olubdur. Amma baxanlıq necə? Mən bu fikri qətiyyən qəbul etmirəm. Qətiyyən qəbul etmirəm. Bilirsiniz, qadınlar möhkəm əl-ələ tutub sıralansalar, heç bir kişi, heç bir adam o sıradan keçə bilməz. Mən qadının qadına paxıllığını qəbul etmirəm. Yəni, var mı paxıllıq var? Kişilərdə olduğu kimi. Qadir xanım deyir, var, var. Kişilərdə olduğu kimi. Yəni, bütün insanlarda eynidir. Kişilərin də arasında paxıllar var, qadınların da arasında paxıllar var. Amma biz gördük ki, doğrudan da bir çox sahələrdə üstünü təşkil edir qadınlar. Elə siz dediyiniz kimi də bir çox sahələrdə, fəaliyyətdə üstünü təşkil edirlər. Radi xanım, buyurun sizin fikirlərinizi öyrənək və gənclərlə işləyirsiniz. Gənclər üçün təsir Qarabağ regional ofisinin rəhbərisiniz. Buyurun, nə ilə razısınız, nə ilə razı deyilsiniz? Əvvəla çox sağ olun, belə bir mövzu qoyduğunuza görə. Mövzu doğrudan da çox dolğun, həm də aktual bir mövzudur. Gəlin, baxaq görək, qadın kimdir, cəmiyyət kimdir? Aha. Bugün siz indi özünüz də onu vurguladınız ki, qadınlar çox sahədə üstünlük təşkil edirlər. Bu, belə də olmalıdır. Çünki belə bir misal var. Bir güclü niyə belə olmalıdır? Belə də olmalıdır. İzah eləyəcəm. Yəni, qəribədir. Yəni, bu mənim subyektiv fikrimdir. Belə bir söz var, deyirlər ki, ən güclü kişinin arxasında belə güclü bir qadın dayanır. Yəni, bugün niyə görə qadınlar idarə etmədə, istər dövlət, istər qeyri-hökumət təşkilatlarında idarə etmədə irəli çəkilirlər? Əminə xanım çox gözəl vurğuladı. O sözdə mən də razıyam ki, qadınlar kişilərdən daha məsuliyyətlidir. Çünki bugün idarə etmədə öz sözünü demiş kişiləri belə tərbiyə edən analardır. Və bu yaxınlarda mən belə bir suala cavab verəcək bir sözlə rastlaşdım. Bizim Ağcabədi rayonunda məktəblərin birində gənc xanımlar belə bir tədbir həyata keçirdilər. Qadınlar nə istəyir? Bu sualın cavabını tapmağa çalışdılar. Özləri bilir qadınların, ümumiyyətcə. Yəqin ki, bilirlər. Və orada belə bir gözəl fikir səsləndi ki, dünyaya gəldiyində atasına cənnəti bağışlayır. Ailə qurduğunda yoldaşının imanının yarısını bağışlayır, ana olduğunda qarşısında cənnətin qapıları açılır. Əgər bu qədər yüksək bir dəyərlər, keyfiyyətlər qadında varsa, məncə qadın elə qadın olmaq istəyir.
Yəni onun maddi anlamda nə istəməsi önəmli deyil. Mən də bu fikirlə tam razıyam ki, məncə elə qadınlar qadın olmaq istəyir. Çünki ən yüksək keyfiyyətlər qadında cəmləşibdir. Həm ana kimi, həm yoldaş kimi, həm cəmiyyətin aparıcı qüvvəsi kimi məncə elə qadın həqiqətən də qadın olsa daha yaxşıdır. Deməli bayaq dediyiniz sözü mən bir də təkrarım elə istəyirəm ki, hər bir güclü kişinin arxasında ağıllı bir qadın dayanır. Belə demək istəyirdiniz yəqin ki. Aydındır. Tuzalə xanım, tibb sahəsindən bir qədər danışaq xanımların. Əslində tarixdən də danışa bilərik. Yəni bir neçə illər əvvələ də gedə bilərik ki, qadınların müstəqilliyə qədər tibb sahəsində vəziyyəti necə idi, müstəqillikdən sonra bugünə qədər vəziyyət necədir? Buyurun. Qadınların həmişə tibb sahəsində öndə olmaqları məlumdur. Elə müstəqilliyə qədər də, müstəqillikdən sonra da. İndi gördüyümüz süjetdən eşitdik ki, 61% qadınlar təşkil edir səhiyyənin. Səhiyyənin aparıcı qüvvələrdir. Qadınlar bir şey demək istəyirəm ki, bayaq deyirsiniz, idarə etmədə iştirak eləməyi, qadın-kişi fərqliliyi. Kişi ilə qadının fərqliyi odur ki, kişi daha çox ağılla idarə edir. Qadın ağılına ürəyini də əlavə edir. Ağıl və ürəklənir də. Məsələ, balaca bir təşkilatın da rəhbəri olanda, tək ağılla oranı idarə eləmirsən, ora ürəyini qatırsan, hər birini başa düşürsən, hər birinin ailə problemini, ev problemini, iş problemini başa düşə-düşə o işləri eləyirsən. Məndən qabaq çıxış edənlər dedi, hər bir güclü kişinin arxasında da ağıllı qadın durmasa o kişi o. Aha, yəni elə deyə deyə artıq bütün üstünlükləri qadınlar hər bir sahədə əllərini alıblar. Belə, bunu deyə bilərik. Gəlin bir qədər qadının ailədə rolundan danışaq. Bir qədər bundan danışaq, yenidən qayıdacaq bəzi nüanslara. Buyurun, sizdən başlayaq. Mən belə fikirləşirəm ki, bəzən bunun əleyhinə də çıxırlar. Qadının ailədə rolu böyükdür və elə böyük də olmalıdır. Məsələn? Ana, körpəsinə, uşağına daha yaxından təmasda olur. Kişi də gedib pul qazanıb gətirir. Belə deyək, loru dilləndirsək. Və elə ona görə də mən deyirəm ki, əsas ağırlıq qadının üzərinə düşür. Doğrudan deyirsiniz, kişinin həm də pul qazanmaq kimi, ailəyə baxmaq kimi böyük bir vəzifəsi də var. İndi çox ailələrdə o işdə qadın da kişiyə kömək edir, qadın da pul qazanır. Amma qadının pul qazanması, gedib haradasa çalışması bunun ailə öhdəliklərindən qətiyyən azad etmir. Axı biz Azərbaycanda yaşayırıq. Övlada elə ana laylasından başlamış tərbiyə verilir. O layla ilə övladına tərbiyə verir. Sonra ona necə davranmağı, ana sözünü, ata sözünü, vətən sözünü ilk dəfə ana öyrədir. Ana övladla daha çox bir yerdə olduğuna görə onun tərbiyəsinə də daha çox cavabdehdir. Və mən şübhəsiz ki, kişiləri kənarda qoymaq istəmirəm. Hər halda hər bir kişi sözü mən belə fikirləşirəm ki, Allah heç kimin kişisiz eləməsin, heç kimin başının üstündən kişi nəfəsi əskik olmasın. Kişilər doğrudan böyük qüvvədir. Kişilərsiz biz mənə belə gəlir ki, cəmiyyətdə sözümüzü deyə bilmərik. Biz ona görə güclüyük ki, kişilərlə bir yerdəyik. Qadının ailədə rolunu son illərdə. Bəzən bu narazılıqları gətirib çıxarmırmı ki, mən də səninlə tam hüquqluyam, bərabərəm. Burada anlaşılmazlıq yaranmı? Radiyə xanım, bəlkə sizdən davam elətdirək. Bəlkə ola bilər burada mən bir balaca deyəcəyim sözlərlə mənə razı olmayan insanlar olsun. Biz bayaq dedik qadının cəmiyyətdə rolu, ailədə rolu. Baxsaq, tarixə dediniz, toxuna bilərsiniz. Baxsaq, Azərbaycanda həm ana xaqanlıq dövrü olub, həm ata xaqanlıq dövrü olubdur. Və bu dövrlərin hər ikisini araşdıranda baxırıq ki, ata xaqanlıq dövründə daha çox zülümkarlıq baş veribdir. Ana xaqanlıq dövründə daha çox ədalət olubdur. Və bugünkü siyasətin məncə elə məqsədi də budur ki, cəmiyyətdə həm qadınlar, həm kişilər eyni fəaliyyət göstərsinlər ki, həm cəmiyyətimizdə yeri gələndə sözümüzü sərt deməyi də bacaraq, yəni ataların o, necə belə deyirlər ki, tam
gücü, qüvvəti hiss olunsun. Həm də yeri gələndə bir qadın mərhəməti, bir ürək yumşaqlıq da müəyyən mövzularda buna da çox böyük ehtiyac olur. O ki, qaldı qadınların ailədə rolu, cəmiyyət bugün ailələrdən ibarətdir, qadınlardan və kişilərdən ibarətdir. Təbii ki, normal ailədə böyüyən övlad sabah cəmiyyət üçün yararlı bir insandır. Bu sahədə bizim çoxlu sayda layihələrimiz olur. Qadın deyəndə biz təkcə qadın zorakılığı, qadının ailədə rolunu deyil, eyni zamanda həm kişi mövqeyini, həm onun övladının mövqeyini götürürük. Yəni, qadın deyəndə mən təkcə bir fərdi deyil, ailəni hər zaman problemlərini araşdırmağa üstünlük verirəm. Bizdə istənilən bir sahənin statistikası var. Qadınların da sayının statistikası var, kişilərin də. Amma mən həmişə bir şey özüm üçün sual verirəm. Görəsən, əsl qadınların statistikası varmı? Yəni, biz fiziyoloji olaraq qadınların statistikasını deyə bilərik. 60% cəmiyyətdə qadınlar təşkil edir, 20% təşkil edir. Amma əsl qadının, məncə, o şablon bir söz, qadından fərqi gəlib, çoxdur. Ona gəlib çıxırdım, çünki ailəyə ona görə gəldi. Əsl qadın necə olmalıdır? Yəni, əsl qadın necə? Əsl qadın birincisi, çox sadə bir misal deyim. Aha. Yəni, razı olmayanlar ola bilər. Mən çox gözəl maşın sürə bilərəm. Amma heç vaxt rol arxasında oturmağı, bu mənim subyektiv fikrimdir. Heç vaxt oturmamışam. Çünki mənim beynimdə belə bir fikir, bəlkə də çoxlar üçün bu geridə qalmış bir düşüncə ola bilər ki, müasir dövrdə qadın hər işə yetişmək üçün maşını da sürməlidir, hər işdə görməlidir. Yəni bizim cəmiyyətimizdə olubdur. Hələ Sovet dövründə güclü traktorist qadınlarımız olub, maşın sürən qadınlarımız. Tarixə keçsək, yəni bizdə hər şey, bəli. Onda, o da hər hansı bir nəqliyyat növü olubdur, fərq etməz. Amma niyə görə mən bunu qəbul eləmirəm? Mənim ətrafımda olan insanlar çox vaxt mənə bu sualı verir ki, sən hər şeyə birinci getməyə çalışırsan, niyə maşın sürmürsən? Mən deyirəm ki, mənə şəxsən bir qadın kimi ləzzət edir ki, rol arxasında bir kişi əyləşsin, mən qadın olaraq ondan bir addım geridə əyləşim. Yəni, bu sadə bir misaldır. Deməli, mən bunu... milli dəyərlər üzrə çıxır, milli mentalitet burada. Təbii ki, bu mənim zəifliyim deyil. Mən belə düşünmürəm ki, bu mənim zəifliyimdir, istəyirəm hər addımda yoldaşım və yaxud da atam, qardaşım öndə olsun. Məncə, bu mənim bir balaca müsbət tərəfimdir ki, mən istəyirəm ki, ailədə dünyaya gələn övladlar da atanın gücünü dərk edəsin. Bilsin ki, yəni ata olmasa, biz nə qədər güclü olsaq belə yer var ki, qapı var ki, onu ata açmalıdır. Əsl qadın üçün daha nələr deyə bilərsiniz? Məsəl üçün, bir özünüz üzərinizdə bir misal çəkdiniz, yəni belədir, yəni kişidən bir qədər arxada. Yəni, o arxada durmağı bacarmaq üçün də qadının güclü dərrakəsi olmalıdır, onu qəbul eləsin. Yəni, bugünkü cəmiyyətdə, bayaq biz danışdıq, Avropadan gələn dəyərlər filan nə, yeniliklər gözəldir, mən bunu həmişə edirəm. Amma onu özümüzə uyğun qəbul eləsin, ora daha gözəldir. Mən istəyirəm, Tünzarə xanım davam edəsə, əsl qadın, sizcə, Tünzarə xanım, necə olmalıdır əsl qadın? Cəmiyyətdə, ailədə, hər hansı bir işdə, buyurun. Əsl qadın, elə əsl qadın olmalıdır. Aydındır, əsl qadın hər işi eləyə, həyata keçirərək özünü gözə qabağa verməməlidir. Aha. Ailədə də, cəmiyyətdə. Hər işi bu boynuna çəkir. Qadın məsuliyyətlidir, qadın güclüdür. Qadın kişilərlə bərabər hər işi bacarır. Kişilər bacarmadığı işləri də qadınlar bacarır. Məsələn, həm cəmiyyətdə işləyir, idarəyə rəhbərlik eləyir, ailəsini saxlayır kişi ilə bərabər. Amma onları o gözə soxmamalıdır da, nə demək istəyirəm bunu. Xanım dediyi kimi həmişə bir addım geridə durmağı bacarmalıdır, uşağı tərbiyə eləyəndə də. Uşağın məsəl üçün atıya hörməti də qadının arxada durmağından gəlir. Qadın evdə nə qədər atıya hörmət eləyirsə, uşaq da ondan baxıb öyrənir. Bəzən biz deyirik ki, daha çox kişi tərbiyəsi görməlidir uşaq evdə, ata tərbiyəsi görməlidir. Bəzi yer var ki, mütləq ata tərbiyəsi görməlidir. Atasız ana onu tək tərbiyə eləyə bilməz. Atanın o kəskin sözü, kəskin bir hərəkəti, baxışı o uşağı hər bir yoldan qaytara bilir. Ana tərbiyəsi yəni, bərabər, lazım. Bərabər, hüquqlu məhz burada lazımdır. Bəl. Əslində elə uşağın tərbiyəsində bərabər olmaq. Əslində, ailəni yaşatmaqda bərabər. Yox, yox, sən niyə çox üzr istəyirəm, çayxanaya getdim, mən də gedmək istəyirəm. Bəlkə, bura aparıb çıxardılar bəzən bərabərliyi. Razılaşırsınız mənlə? Sən dostlarla niyə görüşdün, mən də gedmək istəyirəm görüşməyə. O bizə aid deyil. Həmişə belə deyirlər ki, Əminə xanım kişi kimi qadındır. Məsələn, xanım dedi ki, niyə qadın maşın sürməlidir? Mən deyirəm, niyə qadın maşın sürməməlidir? Əgər bacarırsa. Mən maşın sürməyi bacarıram, sürmürəm, bacarıram. Bu çox yaxşıdır. Nəsə bir hadisə baş verərsə, nəsə ehtiyac olarsa maşın sürərəm də. Çox özür istəyirəm, çox maraqlı fikirdiniz. Əminə xanım kişi kimi qadındır.
Əgər qadın güclənir, deyirlər kişi kimi qadındır. Yəni kişi birincidir də. Biz onu boynumuza alırıq. Biz onu gördünüzmü? Əvvəlcədən boynuma aldım ki, Allah kişilərsiz bir günümüzü də eləməsin. Aydındır. Deyəcəyiniz nələrsə varsa buyurun. Qadının cəmiyyətdə rolu ümumiyyətcə, Respublikamızın ümumiyyətcə aparıcı bir qüvvələr kimi lazımdır. Son 10 il, 15 il bundan öncə bu başlayıb qadının cəmiyyətdə rolu. Əlbəttə ki, cəmiyyətdə, ictimaiyyətdə, bu şəhərdə, məktəbdə, səhiyyədə, təhsildə, harada olursa olsun qadının işləməyi ilə sadəcə onun danışıq qabiliyyətini götürəndə evdə, mətbəxtdən çıxmayan qadının danışıq qabiliyyəti ilə o ictimaiyyətdə irəliyə gedən qadınların danışıq səviyyəsində də fərq var. Hı-hı. Bu da ümumiyyətcə gündən günə çiçəklənən respublikamız üçün bu bir plusdur. Bayaq dediniz ki, hər bir qadının güclü kişinin güclü qadın dayanır. Əlbəttə ki, savadlı qadın dayanmalıdır. Çünki bu hər şey məktəbdən başlayır. Bilirsiniz ki, konstitusiyamızın da müəyyən bir maddəsi var ki, hər bir insan yaşı çatanda bu məktəbdə təhsil almalıdır. Sonra ali təhsil almalıdır. Görürsünüz, çox vaxt belə şeylərlə rastlaşırıq ki, ailə həyatı qurandan sonra ya səhərsi gün işə gəlmir, deyir ki, yoldaşı buna icazə vermir artıq bunu işləməyə. Deməli, hələ psixologiya çünki, bizdə qalıbdır, hələ qalıb. Hə, o psixologiya var, onun da nəticəsi statistik məlumatlara görə bilirik ki, hər 1000 ailədən, yəni qurulmuş rəsmi ailələrin 100-ü baxırsan ki, tez 6 ay, 1 il keçdikdən sonra pozulur. Yəni ailələrin dağılmağına gətirir, çıxardır. Ona görə də ümumi, yəni bu Cənubi Qafqazda bilirik ki, Sovetlər Birliyi vaxtında həmişə qadın biraz cəmiyyətdə az olub rolu. Yəni pambuq yığandan yığana görmüşük ki, qadınlar çoxluq təşkil edir. Əslində onların bir siyasəti idi ki, yalandan güya qadınlar öndədir, amma əslində əksinə. Bəli. Bugünkü gündə əlbəttə ki, biz də kişilər baxırıq, görürük və bizi də sevindirici bir haldır ki, bu an bu günümüzdə respublikamızın bu günündə qadınlarımız daha çox, yəni faiz cəhətdən istər səhiyyə olsun, istər təhsil olsun, çoxluq təşkil edir. Bu da bizi sevindirici bir haldır ki, biz də rahatlıq tapırıq ki, evdə evladlarımızın tərbiyəsi ilə məşğul olan ana daha savadlıdır, daha yüksək səviyyədədir. Yəni daha yüksək səviyyədə, daha yüksək çərçivədə onlara öz tərbiyəsini verir. Aydındır. Maraqlı nüansa toxundu qonağımız təhsillə bağlı, təhsildən yayılma ilə bağlı. Çox qəribədir ki, bu qədər müasirlik, bu qədər inteqrasiya, dünyaya açılma, amma yenə də təhsildən, yəni istər təhsildə olsun, yəni iş yerinə toxunacaq, yayınmalar var. Bu nədən irəli gəlir? Əminə xanım, sizdən başlayaq. Hətta bir çox ölkələrimizdə var. Aha, hətta Qurani Kərimdə də buyurulubdur ki, bilənlə bilməyəni bir sırada tutmaq mı olar? Hı-hı. Yəni bilənin yeri ayrı olmalıdır. Və yenə də orada deyilib ki, ta qəbrəcən oxumaq, öyrənmək. Azərbaycanın digər bölgələri var ki, erkən nikaha gedirlər. Hətta 20 yaş olanda, dünən televizorda bir verilişə baxırdım, hansı kanaldasa, 20 yaşı var, ana dərd çəkir ki, vay, qızım evdə qaldı, alan olmadı. Erkən nikaha gedənlər var. Çox gözəl haldır ki, Cevlaqda bu halı mən təsadüf eləmirəm. Varsa da çox cüzi haldadır. Cənub bölgələrində daha çoxdur. Və qadının təhsildən yayılması, bəli, bəli. Qızların. Təhsildən yayınmaq o qadını kör edə bilər. O qadını cəmiyyətdən, cəmiyyətə adaptasiya olmaz. Bəli, bəli, çox çətin olar. Ailədə də özünə yer tuta bilməz. Bilirsiniz, təhsilsiz qadına gəlin boynumuza alaq ki, kişi də yerini göstərəcək ki, yox, sən bunu deyə bilməzsən, sən mənə bunu öyrədə bilməzsən. Təhsilli qadına yerini göstərmək olmur, yoxsa? Təhsilli qadına yerini göstərmək çox çətin olur. Özü yerini bilir. Özü məncə əksin olmalıdır, o yerini bilməlidir, onu yerini bilir. Elə onu deyirəm, deyirəm o yerini bilir. Mən birinci yani qorxdum, çox çətin olur dedim, görəsən nə yani deyəcəksiniz arxasınca. Yəni demək istəyirəm ki, təhsilli qadın cəmiyyətdə və ailədə özünü elə aparır ki, ona artıq söz deməyə ehtiyac olmur. Təhsil bunun işinə aiddir əsasən. Aha. Bu dünya görür, sabah ailədə o öz yerində. Bu işinə gedirsə, işində işini müvəffəqiyyətlə yerinə yetirirsə, nailiyyətləri olursa, nə, bu işdə qalır. Bu qapıdan içəri girəndən sonra bu evin qadınıdır. Təhsil deməli iş üçün lazımdır, bəs ailədə?
Yo, təhsil ailə, o sənin dünya görüşün ailə özün üçündür. Sən o çöldəki nailiyyətini evə gətirib daşıya bilməzsən, kişinin başına deyəsən ki, mən beləyəm, mən beləyəm, mən bunu əldə elədim, onu əldə elədim, səndən yüksəyəm, nə? Bunları demək olmaz. Yerini bilmək odur. Mənim ata-nənəm tamamilə təhsilsiz bir qadın olubdur. Və 6-7 övladı olub, 6 oğlan, 1 qız və hamısı da təhsillidirlər, ali təhsillidirlər. Mənim nənəm öz adını belə yazmağı bacarmırdı. O rəhmətə getməmişdən biraz əvvəl adi uşaqlar birinci sinifə gedəndə necə xətlə yazarsa, o cür yazmağı məndən öyrənmişdi ki, heç olmasa imza qoyum ki, adım filan kəsdi. Amma mənim nənəm hansı ədəbiyyatdan desən oradan danışardı. O nədən irəli gəlirmiş görəsən? Siz təsəvvür eləməzsiniz. Mənim nənəm bir gün yatmamışdan əvvəl öz kəlmə-i şəhadətini oxudu. O elə bir dua elədi ki, ay Allah sənə qurban olum, göyə gedən qızımızı salamat qaytar gətir. Mən dedim, nənə, göyə gedən qız kimdir? Dedi, Cənubi Azərbaycanda bir azərbaycanlı qız kosmosa uçubdu. Yəni, əslən Azərbaycanlı olan qız Amerikadan kosmosa uçubdu. Yəni, bu o qədər dərinliyinə qədər belə şeyləri izləyirdi ki, heç mən təhsilli adam, master təhsili almış bir adam, heç mən bilmirdim ki, azərbaycanlı bir xanım kosmosa səyahət uçubdu. Bu nədən irəli gəlirdi? Yəni, təhsil vacib amildir. Mən xanımın dediyi ilə də razıyam. Təhsil vacib amildir. Amma dünya görüşü bir başqa şeydir. Mənim nənəmin dövründə məktəb bəlkə olmayıb, oxuya bilməyib. Amma o övladları oxuduqca, onların hamısı oxuduqca bərkdən oxuyub, o qulaq asıb, o qədər gözəl təhsili. Yəni, məktəbə getmədən o qədər təhsilli bir qadın idi ki. Budur deyirsiniz. Məncə təhsil... Bəlkə tarixə qayıtsaq, Azərbaycan xalqının genində olubdu bu dünya görüş. Təbii ki, o genimizdə var. Bizim ilk diplomat qadın da məhz Azərbaycandan olubdu. Bəli. Sarı xatın. Biz baxsaq, mütəfəkkirlərimizin hər birinin təhsilli anası olmayıbdır. Yəni, Azərbaycanın bu qədər tanınmış alimləri, mütəfəkkirləri, filosofları. Baxın, görün, onların hamısının anası müəllimə, həkim və yaxud da kimsə idi mi? Onların çoxsunun 100% mənim nənəm kimi təhsilsiz idi. Amma görün, cəmiyyətə nə gözəl insanları yetişdiriblər, bəxş eləyiblər. Yəni, məncə əsl qadın bax bunlardır. İnsani dəyərləri öz övladında yetişdirən, onu kamilləşdirən qadınlar məncə əsl qadınlardır. Aydındır. Çox maraqlı nüans idi. Yəni təhsil olmayıb. Deməli burada dünya görüşünün yəni heç yer gəzməyib də belə götürəndə. Xeyr. Amma görün nələr. Amma o deyirdi ki, mənim nənəm deyirdi ki, mən bütün dünyanı gəzmişəm. Hər övladım gəzdikcə mən onunla bərabər gəzmişəm. Belə nüansla rastlaşırıq. Biz təhsil olmayan bir qadın, təhsilsiz bir qadın sahibkardır, hansı bir şirkətdə liderdir, bir kollektivin rəhbəridir. Bu necə olur? Belə anla rastlaşmışsınızmı siz? Əlbəttə var. Ağcabədə elə qadınları tanıyıram ki, məsələn, onların həyat təcrübəsi çoxdur. Ola bilər iqtisadiyyat sahəsində bir təhsil almayıbdır, amma nəyinsə becərilməsini çox gözəl bacarır, özü şəxsi təsərrüfat qurubdur. Məsələn, mən tanıdığım, deyə bilmərəm, belə daha böyük uğurlar olan bir qadın, amma müəyyən mənada uğurlar qazanmış qadınlar var. Hər halda belə qadınlar çox azdır. Var. Var. Xanım düz deyir. Bizdə Şamama Əliyeva var. Pambıq ustası, olubdu, sosialist əməyi qəhrəmanı, çox hürmətli qadındır. Bugün də biz ondan çox şey öyrənirik. Yəni, bunlar barmaqla sayıla biləcək qədər azdırlar. Bu fikir haradan qaynaqlanır? Cəmiyyətdə, ailədə ikinci dərəcəlidir. Əsas kişidir. Bu fikir haradan qaynaqlanır? Deyirlər ki, bəzən olur ki, qadınlara hüquq verildi, gəldilər, bizim sözümüzü eşitmədilər. Hətta kişilər belə söz işlədirlər. Yəqin ki, eşitmişsiniz. O sözlərlə məndən rastlaşmışam. Biz bu erkən nigah və yaxud da qadın zorakılığına məruz qalan ailələrə səfər eləyəndə orada mən kişilər tərəfindən bu sözü eşidirəm və müşahidə eləyirəm ki, o sözü qadınları, biraz sözün pis çıxmasın, yəni bayağı formada öz hüquqlarını tələb eləyən qadınların yoldaşı tərəfini mən bunu eşitmişəm. Yəni, Avropada bayaq siz özünüz də vurguladınız ki, Avropada qadın hüquqları belədir, filandı, beş məkandı. Amma bizim özümüzün milli dəyərlərimiz var, bizim də hüquq bərabərliyimiz var, çox gözəl. Amma o qadınlar ki, sui-istifadə eləyir bu şablon qadın hüquqlarından, onların yoldaşlarından mən bu sözlə rastlaşmışam. Bəlkə də həddindən artıq o hüquqlarını kişinin gözünün qarşısında canlandırır, mən qadına, mənim sənlə bərabər hüququm var, bəlkə kişi cana doyub bu sözü işlədir ki, yox, qadın ailədə artıq ikinci dərəcəlidir, əsas burada mənəm. Bəlkə bu formada o sözlərin, o hərəkətlərin qarşısını almağa çalışır. Deyə bilmərəm səbəbi nədir, amma mən də rastlaşıram. Son zamanlar bu nəinki Azərbaycanda, dünyada bir, artıq qlobal bir hadisədir. Bu, Azərbaycana təsir edib, boşanmaların sayı artır. Bu nədən irəli gəlir sizcə? Bu faktor və bu faktı danmaq olmaz. Və getdikcə bu rəqəm mənə elə gəlir ki, çoxalır.
Yəni boşanmaların sayı artır. Bəlkə həddindən artıq inkişaf etmişik, bu ondandır mı? İndi hamının özünün saytı var, planşeti var, nə bilim... Deməli, internetə gəlib internetə, çıxacaq. Bəli, internetdə. Görürsünüz, nə qədər işidirik? İnternetdə tanış oldular, ailəsini qoyub getdi. Hətta Azərbaycan mentalitetinə qətiyyən uyğun olmayan... Oxumuş qadınlar da var onların arasında, təhsilli ali, qadınlar bəli, da var axı. Ali təhsilli qadınlar. Məsələ, artıq burada təhsildən getmir. Qadın həyat yoldaşını, övladını qoyub, internetdə tanış olduğu, hansı kişinin isə yanına gedir. Düzdür, deyəcəklər ki, bu faktlar azdır, amma hər halda faktdır bu. Nə qədər boşanmalar olur. Bəlkə indi fikirləşirəm ki, sevməyib gedirlər bir-birini. Əvvəllər necə ailə qururdular? Heç vallah elə olurdu ki, ata, ana bir-birini əvvəlcədən ər, arvad görmürdülər. Ailə belə məsləhət bilirdi ki, bu qız alsınlar, bu oğlana versinlər. Və gedirdilər, çox xoşbəxt bir həyat qururdular. Hətta bir-birlərini tanımaya-tanımaya. İndi hələ əvvəlcə görüşürlər, nə qədər nişanlı qalırlar. Gedirlər bir ildən sonra... Özə çox adi, sakit şəkildə, son zamanlar deyirlər ki, xasiyyətimiz uyğun gəlmir. Dünyaya inteqrasiya edir, mənim savadım var, mən universitetdə təhsil almışam, sənin bəlkə oradan qaynaqlanır ki, müasir gənc xanımlar daha çox bilirlər, özlərini daha çox üstün tuturlar. Bundan irəli gələ bilərmi? Bilirsiniz, müasir gənc xanımlar azadlıq sözünə bir balaca başqa cür yanaşır bəziləri. Aha. Onlar azad sözünü elə bilirlər ki, elə azaddır. Gedib kişilərlə bərabər oturmalıdır hansı bardasa, bəlkə də bir damağına bir papiros da almalıdır. Çoxalıb amma, belə zərərli vərdişlər. Yəni, aha, bu zərərli vərdişlər çoxalıb. Bəzən indiki müasir gənclər belə bir fikirlə yaşayırlar ki, bunlar azaddırlar. Ailəsi yox, uşağı yox. Azadlığı orada görürlər. Azadlığı orada görürlər ki, üzərində ailə məsuliyyəti yoxdur. Başında kişinin baxışları, sərt baxışları yoxdur. Bu, hər nə istəsə eləyə bilər. Bəlkə burdan da irəli gəlir ki, bunlar azadlığa bir cür belə baxırlar. Amma bu hansı azadlıqdır ki, sənin ailən yox, övladın yox, sən gələcəyini necə təsəvvür eləyirsən? Axı, sən həmişə belə gedib barda oturub, ayağı ayağının üstünə qoyub, çay mı, pivə mi içə bilməyəcəksən? Sən yaşlaşacaqsan, sənin nəyəsə ehtiyacın olacaq. Sən baxacaqsan ki, heç kim tərəfindən qəbul olunmursan. Sənə heç bir ehtiram yoxdur, hörmət yoxdur. Doğrudan alqışa layiq dedikləriniz. Tam səmiyyətimlə deyirəm. Bu, haradan qaynaqlanır, Adə xanım? Haradan qaynaqlandıq? Əvvəllər belə şeylər yox idi, az idi. Mən gənclərin arasında çox olurum. Dediyiniz ki, indi bu boşanma halları gənclər arasında daha çox baş verir. Hər bir millətin, hər bir xalqın özünün müsbət mənfi tərəfləri var, müsbət mənfi keyfiyyətləri var. Biz sadəcə inteqrasiya eləyəndə, nəyisə götürəndə xaricdən baxıb seçib götürmürük. Elə nəyi gəldi götürürük. Yəni, bugün biz deyirik ki, biz ümumiyyətlə belə bir söz deyilir. Belə zərərli vərdişlər, belə bu formada olan fikirlər... Onun təsiridir? Onun da təsiri var. Tam olaraq onun təsiri deyil. Onun da təsiri var. Bir müddət oldu ki, Azərbaycanda belə bir dövr gəldi, keçdi ki, xaricdən gələn vətəndaşlar tərəfindən Azərbaycanda belə bir təbliğatlar aparılırdı ki, qadınlar müstəqil olmalıdır, onlar da çayxanalara getməlidir. Mən artıq regionlarda rast gəldim binaların üzərində qadın klubları, qadın çayxanaları. Bu düzgündür mü? Olmalıdır mı? Yəni, bəlkə də olmalıdır. Əgər qadın çayxanaya getmək istəyirsə, öz yoldaşı ilə getsə bunun nəyi pisdir ki? Nə olar ki, yoldaşı ilə getsin çayxana? Hər dəqiqə başı yoldaşla çayxana gedmək olmaz? Mən düzsə bir şey deyim. Yəni, bu qadın öz yoldaşı ilə... Yoldaşı ilə çayxana hara gedir bu? Yəni, çayxanada hələtə görmüş kişilər eləşər. Çayxana sözünün adı pis səslənir. Yəni, bu çayxanada pis nə var? Biz özümüz onu pis formalaşdırırıq. Yəni, qadın öz yoldaşı hansı çayxananın üzərində yazılıb ki, qadınlara giriş qadalandı? Hansında yazılıb? Məyər ehtiyac varmı ki, qadın gedib özü üçün ayrıca bir çayxana təşkil eləsin, ayrıca bir klub təşkil eləsin? Buna ehtiyac varmı? Siz bu ehtiyac yox deyirsiniz siz, yəni şəxsi fikriniz? Konkret olaraq qadınlar üçün ayrıca yoxdur. Mən keçən dəfə bir şey oldu, orada belə bir fikir səsləndirdim. Bu mənim özümün subyektiv fikrimdir, yenə də deyirəm. Dedilər ki, biz inkişaf eləyirik, yəni müasirlik açıq geyinməkdir, qısa geyinməkdir, filan beş məkandır. Yəni elə deyənlər var, elə fikir işlənə var. Və əlbəttə var, çoxlu saydadır özdə bu insanların göstəricisi. Mən belə bir şey dedim, əgər müasirlik soyunmaq, qısa geyinmək, çılpaq gəzməkdirsə, onda müasirlik deyil daş dövrünə qayıdışdır.
Yəni daş dövrü zamanı insanlar çılpaq formada gəzirdilər. Yəni biz indi hansı dövrə gedirik? Bizim gənclərimiz arasında çox şükür indi biz müəyyən bir şeylərin qarşısı alınır yavaş-yavaş. Amma hər şeydə yoxdur demək də olmaz. Onda statistik rəqəmlər hardan çıxır? Onda uşaq qadın komitəsi niyə yaradıldı? Və yaxud da qadınların hüququ ilə, gender bərabərliyi ilə bağlı zorakılığa qarşı qanunlar niyə yaradıldı? Yəni bunu adi insanlar eləmir axı. Bunu bizim dövlətimiz tərəfindən qoyulur bu. Yəni bunlar var ki, qarşısı alınması üçün bu şeylərə gedilir. Avropa qadınlarının cəmiyyətdə rolu və Azərbaycan qadınlarının cəmiyyətdə rolunu bir qədər müzakirə edə bilərikmi? Buyurun, Nəmin xanım, sizdən başlayaq. Avropada bəzən azadlığa başqa cür yanaşırlar. Biz onlar erkən ərə getməyə qəti sevmirlər. Ümumiyyətlə ailə qurmağı, lap axırda, əvvəlcə onlar üçün öz şəxsi həyatlarını qurmaq da ailə ilə yoxa, yəni azad gəzmək, bayaq mən dedim, azad gəzmək, ailə məsuliyyəti daşımamaq. Onlarda biraz sərbəstlik çoxdur, amma bizdə qadınlar, cəmiyyətdə olan qadınlarımız, üzdə olan qadınlarımızın əksəriyyəti örnək ola biləcək qadınlardır. Mehriban Əliyevanı götürək. Bəli, bəli, bəli. Hamıya örnək ola biləcək qadındır. Bu qadın hər şeyə vaxt tapır. O deyirlər, bekar insanların vaxtı olmaz. Hər şeyə vaxt tapır, ailəyə vaxt tapır, dövlət işlərində çalışmağa vaxt tapır. Digər ölkələrdə harada ona ehtiyac varsa, o baxır ki, kimlərsə ehtiyac içindədir. Hətta digər ölkələrin o pis yaşayan uşaqlarına, qadınlarına əl uzadır, məktəblər açır, bağçalar açır. Azərbaycanda nə qədər ehtiyacı olan qadınlara ki, onlar mənəvi ehtiyac olub, onlara kömək edib, təkcə mənəvi yox, sağlamlıqlarının keşiyində dayanıb. Hər cür o qadınların irəli çəkilməsində böyük rol olub Mehriban xanımın. Belə qadınlardan niyə biz nümunə götürməyək? Deməli, Azərbaycan qadını Avropa cəmiyyətdə Avropa qadınından çox şeylərdə üstündür deyirsiniz. Mən belə fikirləşirəm. Belə fikirləşirəm. Hər şeydə üstündür. Çünki canlı misallar görürəm. Canlı misallar görürəm və fəxr eləyirəm ki, Azərbaycanda belə qadınlar var. Fikir verirsiniz, danışdığımız bütün mövzular hamısı bir-birinə zəncir var, bağlıdır. Bayaq dediyimiz bəzi hallar var ki, bu erkən evlilik və yaxud da pis vərdişlərə yoluxma və yaxud da olsun ailə zorakılığı. Bunların mən baxanda kökündə hardasa baxıram ki, boşluqdan. Gənclər niyə pis vərdişlərə gedirlər boşluqdan? Məsəl üçün, qadınlar niyə erkən evliliyə gedirlər? Onun bir həyat düşüncəsi yoxdur, bir kariyera baxışı yoxdur ki, mən sabah kim olacam, nə olacam, onun üçün bugündən artıq başlasın çalışmağa və boş vaxtını nəyinəsə doldursun. Və biz bu müzakirələri rayon rəhbərliyi qarşısında qaldıranda çox sağ olsun bizim cənab başçı bizim fikrimizi, layihəmizi dəstəklədi və biz gənc xanımlar üçün peşə təhsili kursları açdıq Heydər Əliyev mərkəzi ilə bağlı. Ora məhz cəlb elədik ailə zorakılığının qurbanı olan qadınları və yaxud da erkən evliliyə meyilli olan qadınları, hansılar ki, artıq biz bilirik ki, bu qadın nə ilə məşğul olmasa və yaxud da ailə ilə profilaktik tədbir aparılmasa o da bir erkən evliliyin qurbanı olacaqdır. Və həmin peşə təlimləri artıq fəaliyyətə başlayan sonra biz baxdıq ki, qadınların maraq dairələri daha böyükdür. Hətta onlar arasında qadınlar içərisindən bizə sürücülük kurslarının təşkil olunmasına bağlı müraciət edənlər oldu. Mən baxdım ki, bugünə qədər müəllimlik, həkimlik əgər qadınlar arasında 100% təşkil edirdisə, artıq qadınların istər olsun idman, istər olsun başqa sahələrdə maraq dairələri böyükdür. Sadəcə onların öz sözünü deyirəm, bir meydan istəyirlər özlərində olan bacarıqları göstərmək üçün. Qadın sığınacaqları da yaradılıb. Qeytlər tərəfindən. Bu normaldır mı? Müəyyən mənada mən ona normal baxıram, müəyyən mənada yox. Niyə görə? Çünki bugün dövlətimiz tərəfindən belə bir proqram həyata keçirilir ki, internat evlərindən, qocalar evlərindən insanlar ailələrə verilsinlər. Yəni, bunun olduğu bir halda məncə elə bir hal olur ki, mən rastlaşıram ondan. Yəni, qadın həmin vəziyyətdən çıxıb o sığınacağa getməlidir. Çünki küçədə yatmaqdandırsa o sığınacaqda qalmalıdır, amma daimi olaraq deyil. O ailə ilə güclü iş aparılıb, qadın yenidən öz ailəsinə qayıtmalıdır. İstər qadın olsun, istər uşaq, mən yəni bunu bölmürəm. Və yaxud da hansısa bir gecənin bir yarısında baxırsan ki, çox dəhşətli bir hadisə baş verdi, mütləq o uşaq, o qadın oradan çıxarılmalıdır. Sığınacaqlar bu mənada onun müvəqqəti yerləşməsi üçün yaxşıdır. Neçə il bundan əvvəl bir qədər neçə il gerilərə qayıtsaqlab, nə qadın sığınacaqları var idi, nələrsə var idi, deməli problem var deyə bütün bunlar yaranır. Buyurun, Ana xanım, bu haqda sizin fikirlərinizi öyrənək. Ehtiyac var mı? Qadın sığınacaqlarına qətiyyən ehtiyac yoxdur. Mən bunu qəbul etmirəm.
Birisi dövlətimizdə hamının hüququnu qorumaq üçün, kimsəsizlərin də hüququnu qorumaq üçün hər cür şərait yaradılıb. Bilmirəm, mənə çatmır ki, yəni bu, qadın sığınacaqlara yığılsın. Ailədə zorakılığa məruz qalan qadın ora üz tutsun. Belə bir sığınacaq ehtiyac yoxdur sizcə? Və yaxud da ki, başqa... Xüsusi idarələr var qadın zorakılığına. Yəni, qanun çərçivəsində, bəli, qanun çərçivəsində var xüsusi idarələr. Onlarla məşğul olur. Da ayrıca qadın sığınacağına nə ehtiyac var? Onlar onun hüququnu qoruyurlar. Çox qeyri-hökumət təşkilatları var bu işlə məşğul olan. Mən şəxsi fikrimi deyirəm ki, bu halı qətiyyən qəbul etmirəm. Ağcabədə qadın hüquq məsləhətxana, həm də psixoloji məsləhətxana fəaliyyət göstərir. Aha. Ora müraciət edən qadınlarla mən söhbət edəndə mən onların özünə də bu sözü dedim ki, mənim əlimdə əlacım olsaydı, alimenti tamam kəsərdim. Mənim əlimdə əlacım olsa, yəni bu subyektiv fikrimi də izah eləyəcəm, bəli. Aha, buyurun. Mənim əlimdə əlacım olsaydı, ünvanlı sosial yardımı tamam kəsərdim. Əlimdə əlacım olsaydı, sığınacaqları tamam ləğv eləyərdim. Niyəsini də deyim. Mən bunu qadınların özünə də dedim birbaşa. Siz bugün gəlib elə bir fikir səsləndirirlər ki, neynirəm, o kişi mənim nəyimə lazımdır ki, 60 manat qazanıb gətirəmir, amma dövlət 100 manat aliment verir mənə. Dövlət bu qədər sosial, ünvanlı sosial yardım verir mənə. Sanki qadınlarımızda, elə olsun kişilərimizdə də fərq edəməz, onların da müəyyən bir imtiyazları var. Sanki o şeylərə arxain olub, bir meyillilik yaranır. Yəni, qadın bilsə ki, evdən çıxanda onun gedə biləcəyi sığınacaq yoxdur, o evindən çıxmaz. Dözər, oturar və yaxud da hansısa bir yol tapar, dayanır. Qadın bilsə ki, sabah yoldaşından boşananda o 100 manat almayacaq, yoldaşının gətdiyi 60 manata da qane olar. Bəs birdən orada doğrudan da əziyyət çəkirsə o ailədə? İstisna hallar var. Qadın düşünməlidir ki, onun qazanıb gətirəni də, onun saxlayanı da öz ailəsinin başçısıdır. Ailə dağılırsa, qadınların birinci önə çəkdiyi fikir nə olur əksər hallarda? Xasiyyətimiz tutmadı çox, o heç. Valideynlərə imkan vermirdilər. Qaynanan belə eləyirdi. Olur belə hallar. Kişilərin pis verdir. Niyə bəzən biz bir qədər böyüklər atırıq hər şeyi gənc xanımların üzərinə ki, belə geyinirlər buna görədir, belə geyinirlər internetdə də ona görədir. Bəlkə böyüklərin özündə də yaşlı xanımlarda da, qaynalarda da günah var. Buyurun Tüzarı Hamistan başlayaq və davam edəcəyik. Hər şey internetin boynuna və cavan xanımların boynuna atırıq. Yox, əlbəttə ki, evdəki xanım qaynana böyüklüyünü gözləyirsə, ailə ailə olur. Yox, qaynana gəlinlə öcəşirsə, iyəşirsə, onun geyiminə qarışır, onun pişirdiyinə, düşürdüyünə, hər hərəkətinə göz qoyursa daimi orada narazılıq olacaq. Qaynana biraz loyal olmalıdır. Qaynana gəlinin sözünü böyütməməlidir. Gəlinin hərəkətlərini böyük. Qeyminə zaten nəzarəti olmalıdır, o söz yox. Son zamanlar dayələrin tutulması. Bəli, doğma. Artıq analar uşaqlarını saxlamaq istəmir. Sanki bu hallar çoxalıb. Bu nədən irəli gəlir? Qaynana, gəlin münasibətləri son dövrlərdə bir o qədər də, bəlkə mən bilmirəm, çox problemli deyil. Problem elə bil, gəlin qaynana arasında cavanlaşma gedib, qaynanalar biraz cavan olublarmı, ondan irəli gəlir. Məcbur olub, razılaşırlar. Siz bilsəniz necə pis baxıram, necə doğrudan pis baxıram dayənin olmasına, necə pis baxıram. Çox pis baxıram. Ananın baxın, iş qadındır, bayaqdan deyirik ki, qadın işləməlidir. Baxçalar var. Düzdür, burada müxtəlif nüanslar var. Hər adamın gücü çatmır ki, aparsın yüksək səviyyəli bağçalarda balacaları tərbiyə elətdirsinlər. Bu da var. Yəni, onların imkanları buna yol vermir. Amma hər yerdə, yenə deyirəm, bağça var. Yəni, mən indi nənəyəm, 5 nəvəm var və cavan gəlin olsaydım, mən uşağımı heç vaxt dayəyə etibar eləməzdim. Mən buna pis baxıram. Aha. Və çox təəssüf eləyirəm ki, mənim oğlumun uşaqları da dayə ilə böyüyüblər. Əminə xanım çox gözəl dedi, qəbul eləyə bilmərəm uşağı. Sən özün öz uşağın üçün bir saat vaxt tapa bilmirsənsə, onun təlim tərbiyəsi ilə məşğul ola bilmirsənsə, hansısa maddiyyat qarşılığında gəlib onun tərbiyəsi ilə məşğul olan insan ona nə öyrədə bilər? Məsələn, bağça üçün deyək ki, yaşı düşməyən insanlar var, uşaqların işləyir, amma bunun üçün dövlət tərəfindən analıq məzuniyyətləri verilir, sən öz uşağınla məşğul ola bilərsən. Yəni, bu övladı niyə dünyaya gətirirsən? Məncə, dayə yanına qoyanda bunu biraz dərindən fikirləşmək lazımdır. O nə öyrənsə, dayədən öyrənəcəkdir və ana-övlad və yaxud da ata-övlad münasibətləri itir və bu da gələcəkdə cəmiyyətdə mütləq təsir göstərir. Yəni, mən gözümü açıb anamın qucağında böyüməsəm, əgər anamın səsini eşitməsəm, gələcəkdə övlad adıma nə öyrədə bilərəm?
Bağçada düzdür, tərbiyəçilər var, uşaqlarla məşğul olurlar. Amma gəlin görək, bir insan 20-30 uşaqla necə məşğul ola bilir? Nə doğru düzgün hamısına çatdıra bilmir. Ona görə də ora müəyyən bir yaşlandı. Amma övlad doğulan kimi ona aparıb internat evinə vermək və yaxud da dayaya vermək mənim üçün eyni bir yerə gəlib çatır. Yəni, uşaq orada da anadan məhrum olur, dayan yanında da anadan məhrum olur. Əvvəllər Azərbaycan xanımının evində nə olurdu, orada qalardı. Bəli. İndi evdə olan hər bir davadalaş artıq mediyadadır. Bu nədən irəli gəlir? Bunu gəlib İnkişaf. Avropa inteqrasiya gəlin, bunu fransız, ingilis demir ki, siz belə eləyin. Bunu eləyən bizi yaxı. Bəli, sadəcə bu bizim təfəkkürümüzün yanlış bir formada, o inkişafı yanlış formada qəbul eləməyimizdən irəli gəlir. Yəni biz doğru ilə yanlışı seçə bilmirik yəqin ki. O televizorlarda verilişlər gedirik, onlar da düzgün deyil. Hamının eybini tökür çölə. Televiziyalarda hər cür veriliş var. Televiziyalarda gözəl verilişlər də var, televiziyalarda verilişlər də var. Amma hamı o qədər inkişaf eləmir ki, onu olduğu kimi qəbul eləsin. O da deyir, yəqin mənə də olar da bunu eləmək. Durur özünü də eybini qoyur çölə, gedir televizorda danışır, oğlunu, uşağını, gəlinini, nəvəsini bir abır eləyir. Dayə məsələsinə mən qayıtmaq istəyirəm bir kəlmə. Qayıtaq, sizin yaralı yerinizdir bu dayə məsələsi. Bu mənim çox yaralı yerimdir. Çox imkanlı mənim dostlarım var ki, hər cür imkanları var onların. Siz inanırsınız, onlar dayə tutmurlar. Evdə gəlinləri uşağa baxır, ana uşağa baxır. Amma elə gəlinlər də var ki, işləmirlər heç yerdə. Amma onların evdə mütləq bir uşağı, bir ya iki dayəsi olur uşaqlarına baxmağa. Qəti qəbul eləmirəm. Yəni o vaxt çox, çox uşaqlı olmaq daha çox idi. O vaxta ehtiyac necə çatdırdı, necə çətinlik 11 uşağa baxırdı birdən. Halbuki işləyirdi də. Necə baxırdı? Qohumun... Niyə o dəyərlər, niyə onlar itir? Üzr istəyirəm, bir qohumun evində olmuşam bu yaxında. Deməli, dayəyə uşaq ana deyir, mama deyir. O əsil mama da çox iftiharla mənə dedi ki, qohumumdur. Dedi ki, bilmir ki, mən mamasıyam. Elə bilir, odur maması. Elə sevinə-sevinə dedi ki, onu. Son zamanlar, Əminə xanım, razısınız mı ki, yoxsa əvvəldən mi belə olub, mən bilmirəm. Ailə qurarkən xanımlar əvvəllər təhsilini soruşardılar. Oğlanın. İndi soruşurlar nə qədər pulu var. Pulu soruşurlar. İndi. Maşını var mı? Evi var mı? Tamamilə doğru fikirdir. Razılaşıram sizlə. Razılaşıram. Bir tərəfdən qız evi narahatdır ki, mənim qızım gedəndən sonra ona baxa biləcəklərmi? Onun evi var mı? Oğlanın imkanı var mı bunun qızını yaşatmaq üçün? Burada yəni çox da təəccüblü bir şey yoxdur. Amma siz düz deyirsiniz ki, yəni artıq çox ağıllı olmaq, hansısa ali məktəbi qutarmaq, iş sahibi olmaq elə bil ki, bir balaca geriyə çəkilib. Pulu var mı? Bəs bayaq qeyd elədi ki, bərabərdir, bəli, qadınla kişi əl-ələ verib, ev tikməlidir, ev qurmalıdır, mikrorayon tikməyə getməlidirlər. Yəni, indi fikirləşir ki, yox, necə baxacaqdır? Yəni, halbuki əl-ələ verək, işləyək, evi yoxdur, evi yoxdur, yüngül bir işi varsa əl-ələ versinlər, cavandırlar. Əvvəllər belə psixologiya var idi. Var idi və bunun effekti də çox idi axı. Gedirdin, dişinlə, dırnağınla ev qururdun özünə. Bunun nəyi pisdi ki? Nəyi pisdi? Çox yaxşıdır. Amma indi deyirsən ki, hələ bir irad deyirlər, filan kəsin atası ona hazır ev verdi. Sən mənə heç ev vermirsən, sən heç mənə maşın vermirsən. İndi fikirlər çox belə haçalanıb. Artıq 3 gündən sonra 8 mart qadınlar, beynəlxalq qadınlar bayramıdır. Mən məktəbli olanda bunu eşidirdim də, deyirdilər ki, ən gözəl hədiyə kitabdır. Kitab bağışlayardılar, bir açıqca yazmağın, təbrik eləməyin özü böyüdü. Amma indi xanımlar mənə filan şey almalısan. Bu hardan qaynaqlanır? Bunu da Avropa mı deyir bizə? Mənə kitab hədiyə eləsələr, gül hədiyə eləyirlər də 8 martda son dərəcə çox təbrik eləyənim olur. Nə qədər çox təbrik eləyirlərsə, bir o qədər özümü yaxşı hiss eləyirəm ki, deyirəm demək mən bu hörməti qazanmışam, mən bu ehtiramı qazanmışam ki, mənə bu qədər zəng eləyən olur, mənə bu qədər təbrik açıqçası göndərən olur. Siz eləsiniz, çoxluqdan danışıram. Bayaq Tünzəli xanım çox gözəl vurguladı ki, yaxşı qadın özünü hər yerdə göstərmir ki, mən varam. Radə xanım, siz bir xanım olaraq, məsəl üçün, hədiyə veriləndə, yəni səmimi danışaq da, yəni səmimi etiraf edin ki,
məsəl üçün bir kitab hədiyə olunanda və ya bir sadə bir açıqca veriləndə bunu necə, yəni necə qəbul edirsiniz? Yəni gülmə tutmur sizə? Yox, məni gülmə tutmur. Amma mən elə bir şey deyəcəm, siz güləcəksiniz. Mən halbuki bu qonşunuzda və sizdən işləyən bir rəfiqənizə gözəl daşqaş alındı. Olsun. Olsun, o yəqin ki, ona layiqdir, alırlar. Amma mən bir şey deyim, mən bugünə qədər heç o ad günü keçirtməmişəm. Nə də xoşum gəlməyib, bilirəm, gələcəm ora. Əgər insan həyatında ən önəmli gün onun doğum tarixidir də, yəni onu əgər qeyd eləmirəmsə, amma bir məsələ var, o hədiyə söhbətində mən gələcəm. Mən hədiyəni sevirəm də, sevmirəm də. Kütləvi hədiyələri sevmirəm, yəni çoxlu sayda olsa, amma baxır... yəni, sizə daha çox verilib deyək. Kifayət qədər də hədiyə alırım. Mən inanmıram. Amma elə bir xanım ola bilməz ki, hədiyəni sevməsin. İnsan var, elə insanlar var. Mən həyatımda elə insanlar var ki, onlardan hədiyəni yeri gəlsə, mən tələb eləmək də istəyərəm. Bax, budur. Amma hər adamla yox. Mən hər adamdan hədiyə götürmərəm. İnsanlar var ki, mən istəyərəm, özüm şəxsən dilimlə də deyirəm. Həyəni tələb edirsə, bu insan özü almalıdır. Almalıdır, bəlkə imkanı yoxdur. Amma mən bir şey deyirəm, sən mənim istifadə etmədiyim şeyi mənə niyə alırsan? Qoy, mən özüm istədiyimi deyim, onu al, mən də onu ürəklə istifadə edeyim. Əvvələ belə şey var idi mi? Var idi, niyə yox idi? Maddi dolanışı hamının yaxşılaşıb da. Ona görə də tələblər də çoxalıb. Kitabı nə inir? Hazır bir üzü yalsın da. Kitab da lazımdır. Yox, kitab da yaxşıdır. Kitab da yaxşıdır. Amma kitabın əvəzində planşeti var. İnternetdə yaxşı. Bir şeyin şahid oluram ki, artıq yavaş-yavaş. Mən sakitcə durmuşdum verişin əvvəlindən ki, özünüz dediniz təksib eləyəcəksiniz axırda. Və gəldi ki, bəli, belə olmalıdır. Niyə istəmirəm, istəyirəm. Yəni, burada artıq çox şeylər üzə çıxır. Nə üzə çıxır? Əgər mənə hədiyə verirlərsə, mən heç kimə demirəm ki, mənə hədiyə. Bunu nə istəyir? Radə xanım deyir ki, mən tələb eləyərəm. Ay, yox, tələb eləyərəm. Yox, mən deyirəm ki, insan var ki, ondan mən əgər yeri gələrsə tələb eləyərəm. Yəni, nə mənada? Yəni, ərki çatdırır. Radə xanım deyir ki, nəyinir kitabı? Mənə hədiyə al deyə yox, mənə bunu al deyərəm. Amma siz kişilər bizə artıq hədiyə təqdim eləmirsiniz. Heç mənə hədiyə verən yoxdur. Əminə xanımla fərqli olaraq, mənə heç kim hədiyə verir. Şimdən sonra 8 martdır və yəqin ki, ola bilməz. Hədiyələr olacaqdır təbii ki, hər bir xanıma. Bəzən olur ki, elə insan var ki, onun bir kəlmə təbrik eləyirəm sözü bu dünyalara dəyir. Bəli, tamamilə doğrudur. Bəzən olur ki, elə bir insan olur ki, hədiyə verərkən nələr verirsə də o sənin gözündə heç bir dəyər olmur. Tamamilə doğrudur. Yekunlaşmaq üzrədir, vaxtımız tamam olur və son olaraq xanımlara, xüsusilə gənc xanımlara, əmni xanım, analara tövsiyəniz. Buyurun. Qadın dünyanı bizə, bizi də dünyaya bəxş edir. Qadının, ananın laylaları ömrümüzü bəziyir, nəfəsləri ilə qızınırıq. İllərin düzümü yaşımıza yaş verir. Özümüz də oluruq ana, qadın. Amma qadın məhəbbətinin, ana məhəbbətinin cazibə dairəsindən çıxa bilmirik və çıxmaq istəmirik. Verilişin sonunda deyirəm ki, qadınlarımızı gəlin hamımız sevək. Qadınlar da sevsin, kişilər də sevsin. Cənnət anaların ayaqları altındadır. Bu nahaq deyilməyibdir. Cavan qızlarımıza da deyirəm ki, təhsil alsınlar, ailədə çox möhkəm olsunlar, evlatlarını qorumağı bacarsınlar, həyat yoldaşlarına qorumağı bacarsınlar və onlara arxa olsunlar. Gözəl ailə hər şeydən gözəldir. Buyurun. Qadınlar, qadınsız dünya olmasın. Qadınlar ilə qadın olaraq qalsınlar Allah hər birinə. Ailə xoşbəxtliyi, səadət arzu buyuram. Hamısına layiqli evlat. Evlatlarından yarısınlar, yaxşı ailələr olsun. Buyurun Radə xanım. Bu bayram ərəfəsində mən də bütün qadınlarımızı təbrik edirəm. Nəinki 8 mart. Mənim üçün bu gün anlayışı yoxdur. Mənə görə hər gün qadınların günüdür, hər gün gənclərin günüdür, hər gün uşaqların günüdür. O cəmiyyətdə ki, qarşılıqlı anlayış var, o cəmiyyətdə ki, qarşılıqlı hörmət var. Orada məncə həmişə müsbət keyfiyyətlər olur. Amma sadəcə mən uşaq olanda həmişə deyirdim, kaş ki, mən oğlan doğulaydım. Amma bugün deyirəm, nə yaxşı ki, deyirəm, mən qadın doğulmuşam. Və kişilərimizə üzümü tutub demək istəyirəm, öz atam, qardaşım onun içində olmaqla kişilər bizi gərək sevsinlər ki, biz də kişiləri sevək. Yəni, burada da bir qarşılıq var Təbii. Və bütün qadınlarımızı bayram münasibətindən təbrik edirik. Təşəkkür edirik. Mən isə bir neçə
yazıçının, mütəfəkkirin sözləriylə bitirmək istəyirəm verilişimizi. Yəni, öz fikrim yox, onların fikirlərini deyəcəm. Victor Hugo deyib ki, qadın, qadını gözəl yaradan tanrı onu sevdirən şeytandır. Bichter deyib, qadınlar ya sevir, ya da nifrət edir. Onlar üçün orta bir yol yoxdur. 16-cı Ludovik deyib, mənim üçün Avropa ölkələrini barışdırmaq, üç qadını barışdırmaqdan daha asandır. Bu, onların dediyi sözdür. Amma Hüseyin Cavid nə deyib? Qadın gülərsə, bu ıssız bəşəriyyət güləcək. Sürüklənən bəşəriyyət məhz qadınla yüksələcək. Bu da Azərbaycanlı kişisinin, Azərbaycanlı mütəfəkkirinin qadına verdiyi qiymət. Görüşənə dək, hələlik.